Mən sizə yazıçı Qumral Sadıqzadə və onun Son Mənzili Xəzər oldu əsəri haqqında danışmaq istərdim. Qumral Sadıqzadə 1929-cu ildə Bakıda, İçəri şəhərdə Ziyalı ailəsində anadan olmuşdur. 1953-cü ildə Azərbaycan Dövlət Universitetinin Filologiya Fakültəsini bitirmişdir. Yazıçını ədəbi mühitə tanıtdıran ilk əsəri dövrünün görkəmli publisist, tənqidçi Nasir, atası Seyid Hüseyindən, Azərbaycanın ilk ziyalı xanımlarından olan anası şairə Ümgülsümdən ümumiyyətlə nəslin tarixi həyatlarından bəhs olunan iki hissədən ibarət Son Mənzili Xəzər oldu adlı tarixi sənədli romandır. Qumral Sadıqzadənin həyatında 2029-cu illər bədii yaradıcılıq baxımından ən məhsuldar dövrdür. Bu illər ərzində dövrü mətbuatda ədibin bir-birindən maraqlı povest və hekayələri, Analar Tək Qalmasın, Deyingən, Təranə və s. əsərləri çap olunub. Qumral Sadıqzadə ədəbi ictimaiyyətdə elmi publisistik məqalələri ilə də tanınır. Onun şairə Ümgülsümün qəbri tapıldı, Anamın Nadir Əl yazmaları, Ümgülsümün Əl işləri, Seyid Hüseyin və başqa məqalələri yüksək elmi dərəcəyə malikdir. Azərbaycan ədəbiyyatı tarixində repressiya illəri mövzusunda neçə-neçə əsər yazılıb. Həmin ağır dövrün hadisələrini çox dəqiq, real və inandırıcı şəkildə yazıçının qələmə almış Son Mənzili Xəzər oldu əsəri daha diqqətə layiqdir. Əsərin birinci hissəsi 1991-ci ildə, ikinci hissəsi isə 1998-ci ildə çap edilmişdir. Yazıçı əsərdə bir nəslin repressiya dövründə onların düşdüyü fəlakəti acılı şirinli həyat lövhələrini yarada bilmişdir. Elmi şəxsi arxiv materialları əsasında yazılmış əsər Seyid Hüseynin ailəsindəki faciə ilə başlayır. Hüseynin atası təsadüf nəticəsində dünyasını dəyişir. Kitabın birinci hissəsi 1920-ci ilə dək olan dövrü əhatə edir. İkinci hissəsində isə Seyid Hüseynin 20-ci ildən sonraki ictimai siyasi fəaliyyətini qələmə alır. Seyid Hüseyin 1938-ci ildə xalq düşməni kimi repressiyanın qurbanı olur. Ailənin bütün fəlakəti bu hadisədən sonra başlayır. Bu hadisə həyat yoldaşı Ümgülsümdən də yan keçə bilməzdir. Ümgülsüm xanım da repressiya dalğasının günahsız günahkarı olur. Ən böyük günah isə xalq düşməni damğası ilə həbs olunmuş Seyid Hüseynin həyat yoldaşı olması və onun yaradıcılığından süzülən azadlıq eşqi onu millətindən, azadlıqdan uzaq salmışdır. Qumral Sadıqzadə anasının acı sürgün həyatını çox ürək ağrıdıcı bir şəkildə oxuculara çatdırır. 8 ildən sonra azadlıq əldə edən Ümgülsüm haqqında yeni bir qərar qəbul olunur. Bu əzabkeş qadına Bakıda yaşamağa icazə verilmir. 20 gündən sonra Bakıdan Şamaxıya köçməli olur və 3 aydan sonra əbədi olaraq gözlərini yumur. Janr etibarı ilə bədi memuar kimi düşünülmüş bu romanda, Qumral Sadıqzadə 20 yaşında qardaşı Oktayın xalq düşmənin oğlu kimi sürgün olunması, kiçik qardaşı Cığatayın işçi batalyonundan xəstə qayıtması və qısa zaman ərzində vəfat etməsindən ürək ağrısı ilə yazır. Əsərdə onlara yaxından kömək edən qohumlarından, Seyid Hüseynin bacısı Rübadə xanımdan, qızlığa götürdüyü Səyyarə xanımdan, atasız qalan nəvələri üçün can yandıran Mahmunbanu nənədən və Seyid Hüseynin qardaşı aktyor Mirpaşanın həyatından söz açır. Seyid Hüseyin və Ümgülsümün birgə nikahdan 4 övladları dünyaya gəlir. Hər çətinliyə dözərək ata-ananın adına layiq həyatda öz yerlərini tuta bilən tanınmış rəssam Oktay Sadıqzadə, əməkdar incəsənət xadimi Toğrul Sadıqzadə, hər tərəfli biliyə malik, bir neçə dili mükəmməl bilən 24 yaşında dünyasını dəyişən Cığatay və yazıçı Qumral Sadıqzadə. Seyid Hüseynin ailəsinin tarixi həyat yolu nəsillərə örnək olacaq çox maraqlı bir hekayətdir.